Tanınmış sənətçi, xalq artisti Əminə Yusif qızıya ağır itki üz verib. Əminə Yusif qızının həyat yoldaşı Nazim Əliyev dünyasını dəyişib. Onun xəstəliyi səbəbindən vəfat etdiyi bildirilib. Allah rəhmət eləsin. Bakıda ana və qızı itkin düşüb. Suraxanı rayonu Binə qəsəbəsi Sütçülü savxozunda yaşayan 1986-cı il təvəllüdlü Aygün Heydarova və qızı 2010-cu il təvəllüdlü Şəlalə Heydarova yanvarın 10-unda yaşadıqları evdən çıxıb və geri qayıtmayıblar. Polisə müraciət edən Aygün Heydarovanın həyat yoldaşı, arvadı və qızının yanvarın 10-unda saat 15 radələrində yaşadıqları evi tərk etdiklərini bildirib. Qeyd edək ki, müraciət polisə yanvarın 15-ində daxil olub. Faktla bağlı Suraxanı rayon polis idarəsinin 30-cu polis şöbəsi tərəfindən araşdırma aparılır.